Salam əhli Krişa, xoş gördük sizləri. Bəli. Bəli, mafiyaların hamısı burdadır. Birazdan hamı gözlərini yumacaq. Ancaq reperlər gözlərini açacaq. Mafiya deyil, mafiya oynayırız. Mafiya oynayırsınız? Vov, mən də qoşulurum. Kimdə oyla? Hisdir, his. Emil, Emil. Mənim yaralı yerim, deyil mi? Otur. Yo, ben burası kraftan bakıram, hele ben şoktayım. Ben her şeyi yaptım. Ben düzeltsin. Sizsin oturası. Aa, his. Necə zəhiz? His buradadır, inana bilmem ki, amir düz qoy kameranı. Mənə qoşularsan, burada qızlar meqa başlayacak. Bəlkə belə oynayayım mən. Belə necədir? Zor, zor. Aziyyat skivalına sağlık. Öyle bir unitazdan baxır, ya sən. Konkret də oyuna sıçmağa gəlib, yavrum. Emin putulkam da var, duranda yiyacağım. Mafiya üzrə Azyatski, Azyatski versiyasında Azərbaycan çempionatında möhtəşəm rəqiblərimiz var, bəli. Hamı kartını bilirsə biz oyuna başlaya bilərik. Bəli, bəli, bəli. Zor. Yes. Zor. Gördük. Bəli, mən başlayıram. Mən sizə deyim də. Emin mafiyadı, Naton mafiyadı. Üç dənə. Qızlardan da biri mafiyadı. O qızları tapaq da özümüz. Baba, qoşul da mənə. Qoşul mənə tapaq bu. Başla, rəis. Bu qədər asan olacağını bilmirdim. Mən sizə dəqiq deyirəm də, uşaqlar. Mənə inanın. Başın üstündə işıq var. Bir dənə nura bax. Gəlirsən sən. Üzün nur satır gəlir. Mən inanıram. Hamı gördü, Naton bilir sənin kartını. Heç kimə demə. Sən Clavis bilir sənin kartını nədir. Gördüm bro, gördüm. Əlasan. Vəsə qızlar. Clavis hücum andrajdadır bax. Naton əsir, dərliyib. Məndə elədir. Vətəndaş olanda adam qorxur. Okey. Davay. Deməli komissar da səhv vuranda adam çıxır oyuna. Mafiya oldu olmadı. Çünki vətəndaşı vuranda o çıxmayanda o bilir ki o vətəndaşdır. Ona görə burada silahlar yalnız komissar və mafiyalardadır. Ona görə komissar da düz vursun. Baxsın sağa sola. Keçi o da bro, bomba kimi. Bomba kimi. Vururam da Emin. Elvin. Elvin. Bir dənə də qızlardan bir qızlar üçü də yavrunu mandrajdadılar. Üçlər də mandrajdadılar. Bəlkə zarafatlardan mandrajdadılar. Qızlar əsir. Zarafatlardan qutadır. Brat, Elvin doğrudan çox sakit durur. Ha, Elvin yavrunu da brat, Elvin brat. Brat hələ mafiya olduğunun fərqində deyil də. Orxan, sən də yekə quruzdasan ağa. Bro, bir də mənə bir şey deyə bilərsiniz. Mafiyadır, vətəndaşdır, komissardır, yüksək. Qəşək yoxdur. Başqa heç nə yoxdur. Həbib var. Bir də Cooper, Cooper desin də onu. Cooper var başqa nəsə? İlina. Var, Həbib var, həkim, bir də şey, Rababa. O, bir də Rababa var. Rababa in the game. Rababa in the game. Bir dəqiqə hamı qulaq assın, mən açıq. Təbib həmin o atışma gecəsi təbib gözünü açır və bir nəfəri qoruyur. Rababa isə odur ki,
Komisar ölsə rabab onun yerinə keçir. Buyurun, tamam. Qızları tanıyaq da, please. Mən Nərgiz. Nərgiz, hamı da ardıcılıq eynidir də, düzdür. Sol Nərgizin solundakı xanım kimdir? Yeşqa Nəzrin. Nəzrin? Yeşqa Nəzrin. Yeşqa Nəzrin. Yeşqa Nəzrin. Sən Yeşqa Nəzrin. Kim yazdı o Yeşqa Nəzrin? Nasıl yazdın? Ha, bu kadar tam ehliyatlı. Kardeş değil mi? Yok, özellikle Nezrin'di. Küstü. Nezrin'in sana oy bile. O zaman ben tuttum da buraya. Yani, sağ ol. Yeşkı Nezrin. Yeşkı. Yukarıda şey, Emin'den sağda zahmet olması. Gültekin ve kırmızı kız Jale ve onun solundaki Cemile. Okey. Güya hamı yadımda kaldı da. Uşaqlar, mən sizə yalını deyirəm də, Emin, Elvin oyunu bağlayırıq, megabaytımız özümüzə qalır. Bir dənə yadımdan çıxdı, Elvin o ah köynəli qaqaşdı. Bəli, bəli, görürsən əsir. Orxan əgər komissarı axtarırsa, deyirsə ki, komissar təbib kimdirsə onları qorusun falan zədə, yəni Orxan ya mafiyə gedirsə rahat çox qışlıyor, düzdür, razıyam, razıyam. Bu nə absurd şeydir. Orxan çox qışladı, Orxan dolar. Mən fikrimi dəyişirəm, MC Bas mafiyadır. Bak, Orxan çox yam. MC Bas mafiyadır, mən fikrimi dəyişirəm. Kəri, atkin çıxat da bir daha. Bax bro, belə mafiya olur bura, ölürəm. Oturur bura. Qardaş, kaliteli yığışdırın, bir dəqiqə mənə qulaq as. MC bası vururuq, dalıca Elvin, dalıca Orxan fişir, qızlarla takılırıq bomba kimi. Hə, uşaqlar, uşaqlar. Şəhərlər, ağız açıq qalmışsan videoda, bax. Şəhriyar Clavis da oynuyor. Siz anlatıyorsunuz. Yes. Söndür onu, davet bırak çıkardım onu. Ben burada Twitch'te izleyicilerin de şehirlerinden. Karuchi, expert, karından bir yerini anlıyorum. Proge internet verin ne sen? İnternet verin de sen. Şehriyar. Kira expert var, o da mafya olabilir. Gönlecek. Mükemmel de oynan ya. Gir lan şeyler. Megabaytınız bir oradan yoktu. Benim nasıl izgin var? Koya göre yani adam çıkardılar. Oyun oyun. 15 dakika. Sizde belədir. Sizde belədir. Ben de dedim ki ben fark edelim. Sizde bilmem ne dedim. Ben de başka bir şey çıkardım. Ben fikrimi değiştim ümumiyyətlə oğlanlar. Kızların hamısını çıkarırıq özümüz takılırıq. Okey. Deməli birinci başlayırıq yukarıdan. Yukarıdan başlayırıq üzü aşağı. Bütün kızlar çıxır. Sonra da bir tane Cypher Freestyle gelir burada bomba kimi. Elə məncə yani öyle. Elvin, mən nə, sən qardaşım. Nə Elvin? Sən niyə qaşınırsan? Ona görə başlayalım. Məncə də. Başlayırıq echo verənlərdən onda. Yox, echo verən yox. Echo kimi narahat eləyirsə onlar çıxır. Deməli echo kimi narahat eləyir bir dənə desin. Mən narahat edirəm. Məncə onu çıxardı axı, onsa çıxmaq istəyir. Bayaqdan da mənə trip atır. Sarı köynək qaqaşı. Hadi adımdan çıxsa. Bayaqdan mənə trip atır. Xeyir olan mənə trip atır. Burada trip atan mənəm. Bəl dəyil mi? Raudun adam çıxardılar da, əsas deyində şübhədə. Çıxardırsın, çıxmayınlar, fərqə. Belə heç bir şübhədə çıxardılar. Bir dənə sizə otaqları dəyişin də, eşidilmir. Məsələ, sən də hər dəfə beri trip atacaqsan, küsmə də, yaxşı, çıxarmarıq, qusucu. Yaxşı, yaxşı. Çıxarmır, yaxşı, sən çıxarmır. Okey, ben de aldım. Kırmızı köyneği var, o çıkardık ama. Üç tane kırmızı köyneği var.
küsme, küsme. O bizler çıkarıp sen bu. Şahlar gel mafya kimi baban çıkara. Baba sigara çeker. Sigara çekenler hemşe mafya olur. Ayda. Sigara sallanmaz. O anda gelse dondu ki bre. Orhan Karabasma vurdu gol oldu. Bir tane baba sen eşidir iyi buyur. Bırak ben Orhan diyorum da yani. Sen son değişmeyecek sesimi verirsen bir sen de sesimi değiştirebilmeyeceksin. Çünkü yarım saatten çoktu müzakere gelir. Ha bro. Orhan Karabasma. Şey Orhan Karabasma onda bir tutsun. MC bastı burada bizde birinci. Sesi bağlıyor. MC bas hemşe birinciydi. Bırak tek sizde yok. Razıyım. Pek. Clevey sen eşidir iyi. Öz mikrofonu açmalısın. Ben prosta kızların hiçbirinin adını bilmirəm ve... Sen denemen diyeceğim adları neydi? Ben şüphelendirəm bu... Kare saçlı kız var, bir sürü daha his okşuyor onunla. Kare saç. Aşağıda. Cemil. Cemil. Messi şüphelerle onunla. Cemil yazın bir tut. Bir. Şehriyar sen eşidirik. Ben Elvin diyeyim. Elvin. Okey. Ben yeke mandraj. Zab Elvin. Nəzirin? Gözünü desem belə tam şübhələndiyim birisi yoxdur. Birinci biraz ekspertin hamıya belə şey eləməyə, o mafiyada bu mafiyada eləməyə söhbəti biraz mənə şübhələndirdi. Amma biraz da Orxanın biraz belə özünü şübhələ aparmağa xoşuma gəlmədi. Ona görə hələ tam qərarı verməmişəm, amma yəni ikisindən birini deyəsə olsam Orxan deyərəm. Orxan o zaman iki tutsun. Mən Orxanın əvvəlcədən belə komissarza təbib axtarmaqları falan biraz yandırdı. Orxan deyirsən ki, politeliyi sen... başlayan kimi, yəni o qədər əvvəlcədən. Amma Orxanda ikidir, məsəl üçün də Elvində birdir. Mən Elvinə verirəm ki, qoy qırışsınlar biraz. Tamam. Elvin, eşidiriksə. Abi, məncə Orxan komissardır, yəni ona boş yer üstünə gedməyən adı yoxdur. Mən ona çox inanıram. Ona görə də mənim üstümə düşən niyə görə Şəhriyar dirəşib ki, Emil'lə mənə çıxarsın, onu bilmədiyimə görə. Şəhriyarla da kəllə-kəlləyə gələ bilməyəcəyimə görə. Mən ən yaxşı deyim ki, MC Bas. MC Bas. Səsini kimə verirsən, Orxan? Səsi gəlmir. Aha, indi danış. Deyirəm ki, sonda danışmaq istəyirdim, amma yəni şübhə doğuracaqsa indi də deyə bilərəm. Yo, yo, səs verməlisən hələ, bəlkə... Konkretcə, MC Bass-a verəkdən yoxlayaq da. Tamam, MC Bass-a iki dənə səs oldu, iki səs var. Çünki Elvin də ona verib. Yani ona görə ki, sən də varsın temada, Bass-dan sonra. Kimə deyil? Bilmirəm kimə ya, ya Clevisə dedi, ya da ekspertə. İndi kimin neçə səsi var, bir dənə baxaq. Sən səsi kimə verirsən? Heç kimə çıxaramıram, çünki oğlanlar nə bizə danışan kəm verdilər özləri də. Ay, bunu denədə, hə? Bu, bayanlar bunu denədə, oğlanlar niyə belə eləyir? Niyə belə eləyirsiniz, şovlar? Düzdəmirsin səsi bağlı orada. Mən heç kimlə şübhələnmirəm, amma... Tula yola be, tula bura be, heç kimlə şübhələnmirsən. Bəs kəssən kimlə kəsərsən? Bilmirəm. Konuşmak istemiyorum. Yaxşı gərək icazə verin deyə danışmağa. Kapat. Səsini kimə verdin? Eksə. Super. Eksin bir dənə səsi oldu. Hələ şey qalıb, Gültəkinlə qalıb, unutmayın. Bugün ilk dəfədir ki, yarış başlayanda birinci Gültəkinə səs verməyəcəm. Bunu məncə qeyd eləməliyik. Davay da.
Atak bu qaqaşlardan hansına səs verim, bilmirəm. Ama birinci qaqaş çok slatkidir. Ay al, adam hiç onu vurmaq istəmir. İkinci qaqaş da slatkidir, adam onu da vurmaq istəmir. Buna bax, mərifətli mərifət oturub sigaretini çəkir. X-də ucu bir səs var, ona səs verə bilərəm. O bir qaqaş da çok slatkidir. Bu bir qaqaş da mənə küsür. Səs verirəm, küsür mənə. Slatkilər hansılar deyilsən? Baba nə bürcüdür? Baba, slatki bürcüdür. Nədir babanın bürcüdür? Bilmirəm, çok cute'dur. Ona bak, hay hala. On birimki Orxan Qarabasma tərəzi bürcüdür. Hə, bunu mənə dedilər. Bax, ona görə görürsünüz, mən deyəndə ki, mənim tərəzlərlə problemim yoxdur. Tərəzlərim mənlə problemim var. İnanmırsınız. Bayaq bir söz dedim, sıra küsdü mənlə. Məhdum burada mənim problemim var idi. Yox. Məncə də yoxdur. Görürsünüz, problem tərəzlərdədir. O birisi slatkidə buğa bürcüdür. Məhdum buğa bürcüdür. Hansı? Sözünə çıxma, ona heç vaxt səs verməyəcəyəm. Mən buğalar üçün ürəyim yedim. Buradan maç. Neyse, özümə yeni bir tərəzi düşmən qazanım sizcə, yoxsa qazanmayım, nə deyirsiniz? Tulla yoladır. Bir dənə Afrika verəyim. Bir dənə Afrika verəyim. Qazanmayım. John Yildir qazanmayım. O birisi Slajik də deyir qazanmayım. Nargis qədər deyir qazanmayım. Ona görə məsələn ki, sənə səs vermirəm. Verəm X-ə səs. X, 4 nəfər. 4 dənə oğlan, 2 səs oldu, hə məncə? Oyunda qalmalısınız. Mikrofon aç, please. Mənim mikrofon aç, please. Aziyyət rejimi alıram. Məni səs verməyə çıxardınız və mən sıçarım belə oyunun içinə. Əziyyət çıxıb oturmuşam. Yavını sıçdınız buladınız, özünüz görəcəksiniz. Yavını sıçdınız buladınız və oturmuşam oyunumuzun içinə. Vəd elə, vəd elə. Bro, bir nəfərin səsi alınmaz axı. Axtafanı gətir orda. Gültekin yoxdur da. Tullar yola be. Gültekin yoxdur. Deməli nə baş verdi? Deməli nə baş verdi? Birinci mafiyaları deyirəm. Birinci mafiyalar kimi vurdu onu deyirəm. Bəli. Bəli. Mafiyalar komisarı vurdular. Komisarı vurdu Komisar kimindir? Səs getdi bu. Sən edin o qarısı. Mənim kameram, sesim gəlir. Gəlir, gəlir. Gəlir. Görüntü də səndədir. Buyurun. Ya sizin oyununuzu göstərəm, bax. Bax. Seçim sizin oyununuza. Rasxoda verdiniz, sizdən vətəndaş olmayıb, olmayacaq. Kim idi rəqsinə gəlir çəkin? Avtomani yoradır. Şəhriyar. Şurada mən çıxdım da. Bəli, sən çıxsan və iki nəfəri vurmuşsan. Şəhriyar. Nərgiz, kartıva açıqla, söz səndədir, sənə eşidirik. Komisar səni vurub. Komisar çox səhv adamı vurub, çünki mən təbib idim, həkim idim və rahat şəkildə, yəni vətəndaşların tərəfindəydim. Sağ olsun, yəni komisar təbibi vurub, çox sağ olsun. Təşəkkür edirəm, bu qədər yəni. Öpürük, çox sağ ol. Mafiyalar uçsun yani, bu oyun mafiyalar uçsun. Komisar fəndi vurubsa mafiyalar uçsun. Bəli, ikinci isə bəli. OGB! Dur, gedək tuvalətə. Dur, gəl. Dur, gedək, gəl. Kim oynayın? Ben oynayın, ne var? Yandaki adamdır, yandır ya. Böyle yani. Bu qədər də yoxdur. Geç. Nə çıxdım? Jit eləndə düzdür. Gördün səhv vurum. Tez de geçsin sonra. Kesəmizdə var. Geçsin. Bir yarım sizə görə bunlar. Birinci səhv. Burad səhv oyunu gedir burada. Səhv oyunu gedir. Ola bilə izin yəyiniz. Okey. Geçsin yarım ton aşağı. Qaşım qaşım yox. Dostlar. Karaciz çiçir. Belə oyun olmur ya Allah haqqı. Şey. Vətəndaşlar londu, komisar vətəndaşı da uçdu abi ya. Mən nə bilim sən?
Mən nə bilim sən nəsən, xo sən komisarsın, sən oyunu aparmalısın. Deyim, mən nə bilim sən nəsən. Necə necə, palit elə mən sözü, bir sən... Bir yaxdan mən nə edirəm mən? Sen göğüneye çıkmışsan başvurma sen. Aa neyim yoktu kitabım ben. Sumka da öpmeyem gözüme. Sen vurulma oğlum. Vurulma oğlum. Sen Allah. Ben düzgü adamı vurdum. Vetandaş da vurdum. Özün sıçmışsın. Ben altı olmamışsın. Allah edip bu pizdeyiz. Allah edip. Ben bizi kitabım Ama gördünüz ki temizlen anjitiliydim de gördünüz onu yani. Bəli, bəli. Burada yani şey, oyun dedi. Sen de bütün oyuna Şəhriyar sıçtı yani. Şəhriyar da. Demeli.